izleyicilerimiz, bugünkü mövzumuz kitaplarla bağlıdır. Müasir dövrümüzde evvelki illere farklı olarak insanların kitaba olan marağı hansı seviyededir? Xüsusilə də gənclərin. Gəlin görək, buna münasibət necədir? Gənclərimiz kitaba nəyə görə maraq azalır? Sosial şəbəkələrə görə maraq azalır. Hansı kitablara daha çox üstünlük verirsiniz? Bədii kitablara üstünlük verir. Bədii kitablara. Oxumaq sizə nə verir? Hər şey. Müasir dövrdə gənclərimiz nəyə görə kitablara üstünlük vermirlər? Bugünkü dövrdə ona görə gənclər həm internet var, həm sosial şəbəkələrə gənclər çox meyilli olduğuna görə bütün proqramları sosial şəbəkələrdən və internetdən oxuduqlarına görə çoxlu kitabxanalara gənclər çox gedmirlər. Tövsiyəmiz ola bilər ki, gənclər kitabxanalardan daha çox kitablar alsınlar, biliyə yiyələnsinlər, çox sosial şəbəkələrə meyilli olmasınlar. Samal Ömrə, Sumqayıt Dövlət Universiteti 1-ci kurs İqtisadiyyat və İdarəetmə Fakültəsi, ixtisasım İqtisadiyyat. Hansı kitablara daha çox üstünlük verirsiniz? Elə öz fənnim, yəni öz ixtisasım adım üçünlük. İqtisadiyyat, sonra kompüter mühəndisi, informatika keçirdik, yox, nik mədəniyyəti, yəni bunlar. Nəyə görə gənclərimiz kitablara daha çox üstünlük verir? Sosial şəbəkələr verirsiniz? Sosial şəbəkələr verirsiniz. Sizin məsləhətiniz nə olur gənclərimizin? Yəni, özüm də sosial şəbəkəyə girən insana məsələ yəni, oxuma yaxşı, yəni, deyə bilərəm. Yəni, sosial şəbəkənin haqqı yox. Yəni, bunu deyə bilərəm. Doğru, doğru. Gənclərimiz nəyə görə kitablara üstünlük edirlər? Hal-hazırda, valla, indi internet əsridir demək olar. Hamı əziyyət çəkib, gözünü yorub kitab oxumaq istəyir. Birbaşa istənilən məlumatı internetdən ala bilərsən, istənilən firmə baxa bilərsən. Düzdür, kitab tam başqa bir şeydir, amma yenə də gənclər bizə kitaba marağını artırmaq lazım. Gənclərimiz kitablara olan maraqlarla mı? İndi o qədər problemlər çıxır ki, kitaba maraq deyilən bir şey yoxdur. Telefonlardır, həm internetlərdir, bəzi şeylər. Ona görə kitaba, əsasən bu yaxşıdır kitab oxumaq. Yaxşı şairlərdən. Fizolidən, Nizamidən, nə bilim, çox adam var, yəni deyərdim, qəzəlləri var, Kəbləy Vüqarın qəzəlləri var, Kəbləy Mahirin qəzəlləri var. Yəni, bunlar oxumaq gözəl şeydir, oxumaq yaxşı şeydir. Vasıla deyil, Sumqayıtda qalan, hal-hazır oxuyuram mənim məktəbi, onun sinifdə oxuyuram. Hansı kitabları daha çox oxuyursunuz? Demək olar, hiç kitab oxuma idmanla məşğul olan ancaq məşq edəmlər. Ancaq məşq edəm, oxumaq istəməm, amma oxusaydılar uşaqlarımız yaxşı olar. Oxuyan uşaqlarımız da var, çox, amma oxumadan, oxumaqla məşğul olar. Təqdim edin. Sumqayıt Dövlət Universitetinin müəllimi Əşrəfov istəyir. Çox gözəl. Məli, bu gənclərimizin kitablara olan marağı nə üçün azdır? Xanım, əvvəla bu bir günün, beş günün məsələsi deyil. Biz uşaqlarımızı bağça yaşlı məktəbə qədər tərbiyyə məsələlərindən tərbiyyələməliyik, alışdırmalıyıq, bədii qiraət alışdırmalıyıq, didaktik materialları alışdırmalıyıq, uşaq mütaliyyə eləməlidir, ibtidai sinifdə mütaliyyə eləməlidir. İndi gəlin görəm, uşaqlar mütaliyyə eləyirmi? Yox, eləmirlər. Sinifdən xaric oxunun səviyyəsi çox aşağıdır. Sonra orta məktəblərdə bu iş repetitorluq filan formalaşdığı bir dövrdə çox aşağı səviyyədədir. Gənc böyüyür, olur, tələbə gəlir məktəb, universitetə, institutlara. Orada da uşağa dindirirsən filologiyanın tələbəsidir. Danışığını bilmir, bədii ədəbiyyat oxumuyor. İnşa yaz yazdırırsan yaza bilmir. Bunun hamısı mütaliyyənin zəif olması ilə bağlıdır. Böyük, bizim böyük, yəni böyük alim Mikhail Lomonosovun bir sözü var. Ən böyük savad mütaliyyədir. Sən mütaliyyə ilə sənin kimi olduğunu deyil. Buna görə də bizim gənclərimizin son dövrlərə, əvvəllər bir 90-cı illərə baxanda, 2000-ci illərə baxanda, indi bizim artıq gənclərimizdə oxumağa bir meyil var, artıq yavaş-yavaş inkişaf gedir, insanlar müəyyən qədər bu kitablara artıq sevgi yaranır. Əvvəllər kitabxanaya girirdim, kitabxanada heç kimi tapa bilmirdim. İndi artıq kitabxanalar, məsələn, Sumqayıt, Sibatullah adına kitabxana gedirsən doludur. Kitab mağazalarına girirsən, bayaq burada bir mağazaya girdim, çıxdım, müşahidə edim. Gördüm, xeyli kəslər var. Hədəsi nəsə, nə isə axtarırlar. Bu da mənə deyirəm ki, belə getsə,
o 5 romanın sonuna sözü yenecek, ən böyük savad mütaliyyədir. İstər, insan istəsə oxuya, öyrənər, axtarar, tapar. Gənclərin münasibətiniz nədir? Gənclərimiz son zamanlar formalaşır. Formalaşır. Əvvəlki gənclər deyil. Artıq onlarda məntiqi təfəkkür, düşünmə qabiliyyəti, dinləmə mədəniyyəti, danışıq mədəniyyəti formalaşır. Yəni, nit mədəniyyəti, ədəbi dil formalarına inkişafı sürətlənmək üzrədir. Bu da yaxşı haldır. Çox sağ olun. Gənclərimiz ən çox bədii kitablara üstünlük verirlər.